Selam dostlar, hoş gördük her birinizi. Bugün uşaqlıqda tez-tez aldığımız Toybox'dan yeniden almaq qərarına gəldim. Sadəcə olaraq düşündüm ki, alım və yoxlayım görüm. İndi Toybox'lar nə cür olur? Bu videonu sırf marağa xatir hazırlayıram. Reklam niyyəti yoxdur. Əvvəla saqqız. Yəqin ki, uşaq vaxtı Toybox'dan alanlar bunu tanıdı. Bu oğlanı məncə tanımayan ümumiyyətlə yoxdur. Toyboy. Mən bunu tanımıram. Onu da qeyd edeyim ki, bu Toybox'un qiyməti indi 70 qəpiydir. Köhnə pulla götürsək, 3 nəmlət 1 nizami. Yaşından az yaşı olan uşaqlara bu nişanı göstərir ki, bu oyuncağı necə toybox almaq məsləhət deyil. Bu görək bunu necə qurmaq olar. Yəqin ki, bu pozan olan gəlinlər içindir, nəsə taqlıq ilə istifadə olunur. Kağız içində bu qədərdir. Artıq neçə il sonra yenidən Toybox'u aldım və sınaqdan keçirdim. Deyə bilmərəm ki, tam olaraq əvvəlki kimi xoşbəxt oldum. İndiki zamanında təşriflər daha çoxdur. Daha çox oyuncaqlar, telefonlar vasitəsilə daha çox oyunlara əlimiz çatır deyə artıq Toybox əvvəlki Toybox deyil bizim üçün və artıq Toybox'u əldə etmək əvvəlki kimi bizi sevindirməyə bilər. Ən azından bu Toybox'u alıb yenidən bu oyuncağı görməklə, onun saqqısını və şəkillərini, qutusunu belə görməklə az da olsa nostaljik hisslər yaşamış oldum şəxsən mən. Ola bilsin, bu videonu baxan adamlara da bu nostaljik hissləri yaşatdı. Əgər belədirsə, mən çox şad olaram. Videonu like edin, dostlarınızla paylaşın, kanalıma abunə olun və müxtəlif növ videoları bu kanaldan izləyə bilərsiniz. Bu qədər, bugünkü Toybox reviewsu başa çatdı. Ümidvaram ki, videonu bəyənərsiniz. Çox sağ olun, hələlik. We'll be right back.